26 fevral 1992-ci il, tarixin ən qanlı səhifələrindən biri olan Xocalı faciəsi. Bugün o qanlı faciədən 32 il ötür. Xocalı soyqırım zamanı 613 nəfər qətlə yetirilmiş, onlardan 63-ü uşaq olmuşdu. Xocalı, qadınlı, uşaqlı, qocalı. Yüzlərlə insanın, onlarla uşağın həyatına amansızlıqla son qoyan bu qanlı faciə insanların yaddaşında silinməz qanlı izlər qoymuşdu. Xocalı soyqırımı nəticəsində 63 uşaq, 106 qadın, 72 qoca və qarı olmaqla 613 Xocalı sakini qətlə yetirilmiş, 8 ailə tamamilə məhv edilmiş, 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərindən birini itirmişdi. Verin patron, verin patron. Hadi getir lan. Hadi hoca. Hoca! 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 Çekilmiş olmalarına yön gelmişler. Şunu büyük yapıyorlar.